Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutunun təsisçisi və direktoru Emin Hüseynov bu günlər Vaşinqtonda səfərdədir. O, ABŞ administrasiyası və qeyri-hökumət təşkilatlarının nümayəndələri ilə bir sıra görüşlər keçirib. Emin Hüseynov bugün Amerika icmalının qonağıdır. Emin bəy, xoş gəlmişsiniz Amerikanın Səsinin studiyasına. Sizi şadıq burada görməyə, Amerikada, Vaşinqtonda. Səfərinizin əsas məqsədi nə ilə bağlıdır? Bu, sizin İsveçrəyə gəlişinizdən sonra Amerikaya ilk səfərdir. Təəssüratlar nədir və məqsəd nədən ibarətdir? Ümumi məqsəd o idi ki, ənənəvi olaraq Azərbaycanda baş verən insan haqları durumu barədə ictimai vəkilliyi aparmaqdır. ABŞ rəsmi qurumlarla, həmçinin də qanverici hakimiyyət nümayəndələri ilə görüşüb, onları Azərbaycanda baş verənlər barədə məlumatlandırmaq və ümumi fikir mübadiləsi aparmaq idi. Görüşləriniz harada keçib və burada müzakirə olunan əsas məsələlər nədən ibarətdir? Amerikanın marağı hansı səviyyədədir? Görüşlərin detallarına getmədən bir şey deyə bilərəm ki, biz həmkarlarımızla birgə ABŞ Senatında, Kongresində görüşlər keçirmişik. İcra hakimiyyəti qurumları ilə bağlı görüşlər keçirmişik. Həmçində Azərbaycanda işləyən və bugünə kimi işini davam elətdirən ABŞ dövlət qurumları ilə də fikir mübadiləsi aparmışıq. Həmçində yerli beynəlxalq ictimai təşkilatlarla, xüsusən də bizim ənənəvi tərəfdaşlarla növbəti illər üçün strateji planlaşdırmalar aparmışıq və deyərdim ki, kifayət qədər məhsuldar həftə olubdur. Çox zaman Amerika Birləşmiş Ştatlarını demokratiya marağın az olmasında günahlandırırlar, tənqid edirlər, daha doğru desək. Bu tənqid nə dərəcədə əsaslıdır? Gərək kimsə kimisə tənqid edəndə elə özümüz-özümüzdən başlayaq. Təbii ki, biz hüquq müdafiəçisi olaraq istərik ki, istənilən insan haqları sayəsində yüksək dəyərlərə sadiq olan və bu sadiqliyi bəyan edən dövlətlər Azərbaycanda insan haqları ilə bağlı mövqelərini daha sərt bildirsinlər. Amma bu təkcə onların işi ilə yekunlaşmamalıdır. Yerli vətəndaş cəmiyyəti olaraq müstəqil şəxslər ölkə daxilində, ölkə kənarında da öz əlinə gələn işləri daha da gücləndirməlidir. Yəni, biz əsasən bu istiqamətlərdə də fikir mübadiləsi aparmışıq öz həmkarlarımızla. Bizim istədiyimiz budur ki, bugün, bəli, biz hesab edirik ki, kifayət qədər diqqət yoxdur. Azərbaycanda baş verən nöqsanlarına, xüsusən də Prezident Əliyevin Vaşinqtona nüvə təhlükəsizlik samitində iştirakdan sonra bəzi burada müəyyən illüziyalar yaranıb ki, sanki Azərbaycanda bir müsbət dəyişikliklər baş verir, bir qığılcımlar yaranır. Biz isə bu illüziyaları və o gözdən asılan toz pərdəsini götürmək üçün də həmçinin gəlmişik ki, əsas mesajımız budur ki, Azərbaycanda ciddi islahatlar olmayınca, nəinki insan haqları sayəsində, həmçində Azərbaycan hökumətinin belə deyək, ictimaiyyətə açıqlığı sayəsində və ictimaiyyətin istənilən məlumatı çatınlığı barədə öz istəklərini yetərincə həyata keçirə bilməyəcəksə, əsas sən bu baş verən söz-söhbətlər boş sözlərdən başqa biri olmayacaq və biz bunu bir mənalı dedik ki, Azərbaycan hökuməti başda İlham Əliyev olmaqla verdiyi sözlər hamısı boş sözlərdir. Əgər o sözlərin yerinə həqiqi addımlar olacaqsa, təbii ki, biz bunu görüb və öz tərəfimizdən də konstruktiv təkliflər verə bilərik. Amma bugünə kimi İlham Əliyevin və onun komanda üzvlərinin heç bir açıqlaması ona imkan vermir ki, biz düşünək ki, bəli, ölkədə hər hansısa islahatlar baş verəcək. Bütün islahatlar, dırnaq arası islahatlar yalnız dekorativ xarakter daşıyır və bizim işimiz, vətəndaş cəmiyyəti nümayəndələri olaraq ondan irəli gəlir ki, biz bu illüziyanı dağıdaq və imkan verməyək ki, kimsəsiz və susturulmuş qurbanları
hüquqları bundan sonra da daha uzun müddət tapdanılsın, hüquqları tapdanılsın. Bəzi müşahidəçilərin fikrincə, artıq müasir şəraitdə Qərbin və Amerika Birləşmiş Ştatlarının Azərbaycanda demokratik islahatların keçirilməsinə təzyiq göstərməsi üçün güclü mexanizmləri malik olmadığı fikri səslənir, bunu söyləyirlər. Sizin buna münasibətiniz necədir? Amerika kifayət qədər güclüdürmü ki, bu istiqamətdə təzyiqləri davam etdirsin? İstər Amerikanın, istərsə də Avropa Birliyinin avtoritar dövlətlərinin liderlərinə kifayət qədər təzyiq və tələb etmək mexanizmləri mövcuddur. Və bu mexanizmlərin bir çoxu digər ölkələrlə müqayisədə deyə bilərik ki, sınaqdan keçibdir. Yetər ki, hər hansısa məmurlara və onların ailə üzvlərinə sərbəst, belə deyək də, yer dəyişmək imkanlarını məhdudlaşdırmaq. Bu kimi digər çağırışlar, onların xaricdəki aktivləri dondurmaq, nəinki ABŞ-da, həmçinin də Avropa Birliyində və digər dünyanın inkişaf etmiş ölkələrində eyni addımlar atmaq ki, və yaxud buna çağırış etmək ki, Azərbaycan hakimiyyətinin davranışında gözə görünən ciddi dəyişiklər olsun. Necə gəlir ki, əgər kimsə hesab edirsə və belə görsənirsə ki, Azərbaycan hakimiyyəti həqiqətən də heç kəsin sözünə qulaq asmır, istədiyini eləyir, ona bu belə deyək, sözə baxmayan bir nadir uşaq kimi heç nə eləmək mümkündür. Bu elə deyil. Yəni, o deyir, dəvədən yekə fil var və bu o mexanizmlər kifayət qədər genişdir. Və biz görürük ki, bugün, məsələn, ABŞ-ın özündə də, biz deyirik ki, siz Macaristan kimi Avropa Birliyin qurumlarının rəsmlərinə viza qadağası tətbiq eləmişsiniz. Zəhmət çəkin, bu qadağaları Azərbaycan rəsmlərinə tətbiq eləyin. Fazil Məmmədova tətbiq eləyin. Əgər İlham Əliyevdən başlamaq istəmirsiniz ki, həmin Fazil Məmmədova ki, prezidentin ailə üzvlərinə offshore şirkətlər açıb, birbaşa bir neçə açıq-aşkar pozuntular var ki, buna görə ABŞ hökuməti, ABŞ qanunverici orqan nümayəndələri, senatorlar, kongresmenlər artıq mütəmadi olaraq fikir mübadiləsi aparırlar. Sadəcə olaraq bizim işimiz budur ki, onların mütəmadi olaraq bunu yada salıb və tələb etməkdir. Yəni, bugün bizdən soruşurlar ki, Azərbaycan hökumətindən istəyimiz nədir? Bizim istəyimiz Azərbaycan hökumətindən odur ki, bizim konstitusional hüquqlarımızı təmin edəsinlər. ABŞ hökumətindən gözləntiləri soruşanda biz deyirik ki, bizim ABŞ hökumətindən gözləntilərimiz yoxdur. Bizim ABŞ hökumətinə çağırışlarımız var ki, zəhmət çəkin ki, ABŞ-ın ATƏT üzvü olaraq necə ki, digər ATƏT üzvü ölkələrinə çağırışlar, təmbihlər səsləndirilsin, zəhmət olmasa eyni yanaşmanı da Azərbaycana tətbiq edin və düşünməyin ki, Azərbaycan sizin strateji partnerunuzdur. Buna görə nəyə görəsə də göz yumaq olunur. Çünki əsas strateji partner o partnerdir ki, həqiqətən də ümumi dəyərlərə sadiqdir. Əgər bu partner ümumi dəyərlərin, hansısa dəyərləri, özünə sərf edən dəyərləri qoruyursa, tətbiq edirsə, o birsilərə isə göz yumub, üstəlik onları tapdalayırsa, bu tərəfdaşlıq saxta bir tərəfdaşlıqdır. Emin bəy, və sizin şəxsi planlarınız barədə də bir qədər danışmanızı istərdik. Hansı layihələr üzərində işləyirsiniz? Planlarınız nədir? Fəaliyyətiniz indi necə aparılır? Hansı istiqamətdə işləyirsiniz? Bizim təşkilatın 2014-cü ildə üzləşdiyi problemlər bugünə kimi çözülməyibdir. Təşkilatın bütün infrastruktur bazası demək olar ki, iflic vəziyyətə salınıbdır. Amma mən təkcə öz təşkilatımız barədə yox, ümumi vətəndaş cəmiyyəti barədə danışmaq istəyirəm. Yəni, mən özümün fəaliyyətini Azərbaycan vətəndaş cəmiyyətindən kənarda görmürəm. Və mən bilirəm ki, bu individual məsələ deyil. Planım budur ki, Azərbaycanda olan həmkarlarımla birgə ümumi bugünə kimi gördüyümüz işləri effektiv görməkdir. Həmçinin də mövcud siyasi reallıqlara uyğunlaşaraq Azərbaycanda olan həmkarlarımızın görə bilmədiyi, buralarda görə bilmədiyi, belə deyək də, müəyyən səbəblərə görə bilmədiyi işləri görməkdir. Həmçinin də Azərbaycanda olan həmkarlara və digər hüquq pozulan vətəndaşlara əlimizdən gələn insan haqları sayəsində yardımı göstərmək və davam elətdirmək. Planlarımız budur və təşkilatla bağlı
Azərbaycan hakimiyyətinin şəxsən mənə və təşkilatımıza qarşı ayrı-seçkilik nümayiş elətdirərək bizi bu hala salmaqla bağlı biz Avropa İnsan Hakları Məhkəməsinə müraciət eləmişik. Azərbaycan hakimiyyəti məni qanunsuz olaraq Azərbaycan vətəndaşlığından çıxarıbdır, mənim iradəmə zidd olaraq. Bununla bağlı mən 18 dekabr 2015-ci ildə Avropa İnsan Hakları Məhkəməsinə müraciət eləmişəm. Ümid edirəm, yaxın zamanlarda həmin məhkəmə vasitəsilə öz hüquqlarımı bərpa edəcəm və təşkilatın bağlanması ilə bağlı, əsasız vergi tələbləri ilə bağlı da ikinci iddianı 2016-cı ilin martında vermişik və mən Azərbaycanda olan həkarlarıma da üst taraf onu demək istəyirəm ki, biz bütün qanun verdiyi imkanlardan istifadə edərək sona kimi həm məhkəmələrdə, həm də digər konstitusiyamızın bizə verdiyi imkanlardan istifadə edərək fəaliyyətimizi davam elətdirməliyik və imkan verməməliyik ki, bugün Azərbaycan hakimiyyəti ölkəni kəskin avtoritar rejimdən daha da belə bədbin diktatura rejiminə salsın. Dediyimiz hələ ki bunlardır və əlimizdən gələni edəcəyik və həmişə də bir məsələni demək istəyirik ki, bizim ümumi vətənimiz var, bu Azərbaycandır, bizə fərqi yoxdur orada, məmurlar və yaxud biz heç kəsə düşmənin mövqədə yanaşmırıq. Azərbaycanın bütün problemləri bizim problemlərdir. Sadəcə biz həmişə də bəyan etmişik ki, biz açıq və konstruktiv istənilən Azərbaycanda baş verən islahatlara təkan vermək üçün, amma biz heç vaxt imkan verə bilmərik ki, saxta islahatlar adı ilə Azərbaycanda milyonlarla insanların hüquqları tapdanılsın. Əsas işimiz də budur və planlarımız da bu qədər. Çox sağ olun, Emir bəy. Təşəkkür edirəm. Siz də çox sağ olun ki, dəvət elədiniz. Bir daha şad olduq sizi görməyə. Təşəkkür edirəm. Çox sağ olun.